Dostluğun, həmrəyliyin, sevginin bayramıdır Novruz. Təbiətdəki oyanışın gücü qədər insanları ruhən, mənən yaxınlaşdıran, sevincin dirçəlməsinə vəsilə olan səbəbdir. Məsafələrin güc gələ bilmədiyi, elindən, evindən perik düşənlərin hiss etdiyi sevgidir Novruz. Cənubi Azərbaycanda bilirik ki, Novruzdan da möhtəşəm keçirilir. İlahir sərşənbə. Dörd sərşənbə, su, od, yel, torpaq. Bunlar əslində qalanda dördü də ilahir sərşənbələr gedir. Çünki niyə? Bu cisimlərin hər birinin oyanması yazın gəlişindən xəbər verir. İnsan təbiətin bir parçasıdır. Təbiət yenilənir, təbiətin oyanması, onun canlanması, eyni zamanda insanın da ruhan canlanmasına bir səbəb yaradır. 35 ildən artıq zaman ötsə də Ələkbərovlar ailəsi öz doğma ocaqlarında qeyd etdikləri Novruzu sevə-sevə xatırlayırlar. İrəvan şəhərində meydanlar var idi, Azərbaycan meydanları. Həmən o meydanda biz tonqal qalıyardıq, o tonqaldan sonra lopalar düzəldirdik. Bir həftə 10 gün qalmış Novruz bayramına. Onları yaxşı saxlayırdıq, sonra həmən günü, axır çərşənbə günü biz bunları nəft tökürdük, nöyü tökürdük, sonra yandırıb, fırladıb, tonluyardıq. Hara getdi, düşdük uşaqlarla, kiminki uzağa düşdü. Ondan fərəhlənirdi. Qaldı ki, ata-babaların o dediyinə görə tut yetişənə qədər bayram idi. Min illik yaşı olan bayram Qərbi Azərbaycanda, Göyçədə, Zəngəzurda təbiətin oyanışı ilə mənəvi saflıq, bərabərlik bayramı kimi qeyd olunur. Biz İrəvanda Novruz bayramının əsasdakı ilaxır çərşənbəni çox gözəl keçirdik. Düşü bir həftə qabaqdan hazırlayırdıq, fəsəli pişirirdik o zaman orada. Ondan sonra paxlava pişirirdik, sonra qatlama pişirirdik, balıq bulağı pişirirdik. Balıq bulağı Naxçıvanlar köçədir, biz orada balıq bulağı deyirik. Plovumuz olmalı idi, özə səbzi qovurma ilə. Qovurma da bizdə İrəvanda qovurma hazırlayırdılar. Qazı yekə qazanlarla heyvanlar kəsirdilər, qovurma edirdilər. Bütün kişi o qovurmadan işlədirdilər. Nişanlı qızlara çərşənbə axşamı, ancaq çərşənbə axşamı xonçalar getməli idi. Biz də təzə gedən gəlinlərə qızın anası xonçalar yolluyurdu. Novruz bayramında birinci gələrdilər, axsaqqalları görərdilər, ağbüçəkləri. Novruz bayramı həm də ona görə əzizdir ki, bu bayramda süfrəyə düzülən nemətlərin bir ayrı dadı, sünkarlığı olur. Bağçılıq onların təsərrüfatında aparıcı yerlərdən biridir, meyvəsilik və s. Bu quru meyvələr ki, payız dövründən yığılardı, qalardı. Bax, onların hamısını bayram süfrəsində, xonçasında biz görə bilirik. Qərbi Azərbaycan cəmaatının süfrəsində daha çox biz rast gəldiyimiz o un, undan hazırlanan məmulatlardan İrəvan kətəsini deyə bilərik. Bu çox geniş yayılmış və həddən artıq çeşidi də çox olan bir nemətdir. Göyçədə Novruz axşamlarında hazırlanan səməni halvasının ətri bütün obanı bürüyərmiş. Göyçə mahalından adam olmuşam. Basar keçənin aşağı Şorca kəndində. Səmənini, onun taxlı yuyurdular təmiz. Yekə-yekə belə sinilərdə göyərdirdilər qəşək. Göyərdirdilər. Elə bir dancıba belə qalxanda onu ət maşında çəkirdik. Ya da döyürdülər da o vaxtı. Belə-belə döyürdülər, onun suyu çıxırdı. Suyu çıxandan sonra onu sıxırdılar, təndirin üstü onu pişirirdilər. Elə bil ki, axşam saat 5-də, 6-da asırdılar, sabaha qədər o orada pişirdi. Martın 20-si ölkəmizə qədəm basan bahar özü ilə xeyir-bərəkət gətirsin. Bayramımız mübarək. Könül Rəhim, Aydın Ənvəroğlu, Cavid Şərifov, Səhər Çağı.